Texnikada həvəskaram. Uşaqlıqdan olubdur məndə, yəni bu dəqiqə də mən texnikaya həvəskaram. İndi elə bir fikrim yarandı ki, eləyim bir maşın. Zaqatala rayonunun Danaçı kənd sakini Abdullah Məmmədov heç bir kənar müdaxilə və yardım olmadan yalnız ağlı və əl əməyindən istifadə etməklə yeni bir avtomobil növü hazırlayıb. 5 il bundan qabaq bunun çetiyozu çəkdim. Yəni başqa cür çetiyoz çəkdim. 1000 cür çetiyozlar çəkdim. Axırda mənim xoşuma gəldiyim çetiyoz elə bu oldu. Başladım ondan da bunu yığmağa. O, Abdullah adlandırdığı bu maşının hazırlanmasında 4 növ avtomobilin hissələrindən istifadə edib. Belə ki, avtomobilin ön daşıyıcı hissəsi və ön təkərləri Zaporojes, arxa körpü hissəsi Moskvic, arxa təkərləri Mercedes, mühərik və sürət qutusu isə VAZ-2101 markalı avtomobillərə məxsusdur. Avtomobilin maketi və digər hissələrini isə gənc öz əlləri ilə hazırlayıb. Əl işinlə, laqondradı, suarkadı, çəkicdi, o işlərlə, onunla eləmişəm. Yəni, şərait olsa bundan da yaxşı yığmaq mümkün idi. İndi nə qədər olduğu şəraitini yığmışıq bunu. Uşaqlıqdan texnikaya həvəs göstərən Abdullah Məmmədov avtomobil hazırlamağı illər öncədən arzulayıb. Bu istəyini reallaşdırmağı isə 5 il əvvəl başlayıb. Avtomobil yalnız bir neçə gün öncə tam hazır vəziyyətə gətirilib. O, bu texnikadan şəxsi təsərrüfatında istifadə etmək fikrindədir. Yəni, mən ot gətirim, odun gətirim, yəni mal qaraya baxmaya, özümə kənd təsərrüfat işə görə mən bunu eləmişəm. 2 ton yükdaşma qabiliyyətinə malik avtomobil 100 kilometr məsafəyə 6-7 litr benzin sərf edir. Avtomobilin hazırlanması üçün isə təqribən 4500 manata yaxın vəsait xərclənib. Pərvanə Mustafayeva, Vüsalə Cərçiva, Bəşir Rəhimov, Zaqatala.